Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün ən vacib siyasi xəbərləri diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli Amerika Birləşmiş Ştatlarının dövlət katibinin nümayəndəsi ilə görüşüb. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli mayın 31-də Azərbaycana qısa müddətli səfər etmiş Amerika Birləşmiş Ştatları dövlət katibi müavininin müşaviri Bridget Brinklə görüşüb. Bu barədə Əli Kərimli Facebook səhifəsində məlumat paylaşıb. Məlumatda qeyd olunur ki, görüşdə ölkədəki vəziyyət hər tərəfli müzakirə edilib. O cümlədən siyasi məhbus mövzusu, müxalifətə təzyiqlər, xüsusilə də Azərbaycan Xalq Cəbhəsi Partiyasına qarşı yeni repressiyalar dalğası müzakirə olunub. Qədəbəyin sabiq icra başçısı Salih Rüstəmov Bandatdeldən Bakı İstintaq Təcridxanasına köçürülüb. Qədəbəyin keçmiş icra başçısı mayın 8-də həbs olunan və o vaxtdan mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsində saxlanılan Salih Rüstəmov və onun qardaşı oğlu Vidadi Rüstəmli bugün Bakı İstintaq Təcridxanasına köçürülüb. Bu barədə onların ailələrindən bildirilib. Ailələrinə onların özləri Kürdəxandakı təcridxanadan zəng vuraraq məlumat veriblər. Bandatdildə onların işgəncəyə məruz qaldığına dair şübhələr var. Onların həmin idarədə vəkillərlə görüşünə imkan verilməyib. Həbs olunmuş Real Partiyasının Ali Məclisinin üzvü Azər Qasımlıya həyat yoldaşı ilə görüşməyə icazə verilməyib. Mayın 31-də polisin tələbinə tabe olmamaq ittihamı ilə 30 sutka həbs edilən Real Partiyası Ali Məclisinin üzvü Azər Qasımlının həyat yoldaşı Samirə Qasımlının əri ilə görüşmək cəhdi baş tutmayıb. O, Daxili İşlər Nazirliyinin inzibati həbs olunanların saxlanılma məntəqəsinə getsə də Azər Qasımlı ilə görüş ala bilməyib. Mayın 30-da da gəlmişdim, çox təkid elədim, görüş vermədilər. Dedilər ki, sənədləşmə başa çatmayıb, ancaq həm də qeyd etdilər ki, mayın 31-də gəlsən görüş şərait yaradılacaq. Sonra da dedilər ki, istəsəniz sizə zəng vura bilər. Razılaşdım. Səhər saat 10-dan 12-yə kimi zəng vura bilər dedilər. Bugün saat 12-yə qədər gözlədim. Azər zəng vurmadı. Gəldim bura. İndi də deyirlər ki, bütün görüş otaqları bağlıdır. Təmir gedir deyə o bildirib. Millət vəkili Vahid Əhmədov hökumətin bank siyasətindən narazıdır. Millət vəkili Vahid Əhmədov parlamentin yaz sessiyasının son iclasında banklardakı problemi yenidən gündəmə gətirib. O çıxışında qeyd edib ki, büdcənin icrasına nəzər yetirdikdə görürük ki, ümumi daxili məhsulda 0,1% artıma nail olunub. Ancaq artımın əsaslı olmamasının səbəbi bankların kredit qoyuluşlarının azalması ilə bağlıdır. Bugün Azərbaycanda 30 bank var, onlardan yalnız 4-5-i bank iqtisadiyyatında kapitallaşma həyata keçirir. Qalan banklar varsa kapitallaşma həyata keçirmir. Ona görə də bankların sağlamlaşdırılması prosesinə start verməliyik ki, ümumi daxili məhsulun həcmində artıma nail olaq. Maliyyə naziri Samir Şərifov Milli Məclisin iclasını yarımçıq tərk edib. Maliyyə naziri Samir Şərifov Milli Məclisin iclasını yarımçıq tərk edib. Bugün parlamentdə 2017-ci ilin dövlət büdcəsinin icrası haqqında qanun layihəsinin müzakirəsində deputatların qaldırdığı suallara nazir Samir Şərifovun cavab verəcəyi gözlənilirdi. Lakin nazir müzakirələrin bitməsini gözləmədən iclası yarımçıq tərk edib. Onun yerinə isə deputatların suallarına nazir müavini Azər Bayramov cavab verib. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmə ümidi ilə sağ olun, salamat qalın.